Bugün bir qrup narazı vətəndaş Prezident Administrasiyası qarşısında fərqli etiraz aksiyası keçirib. Yəni, mənim yoldaşım Süleymanov Qüvvətəli Hacı Babaoğlu Akula Akif Mustafayev tərəfindən tutulub. O kimdir? O, keçmiş Milli Təhlükəsizlik Nazirliyinin naziri Eldar Mahmudovun gizli kasseri kimi tanınmış. Hal-hazırda həmin olaylardan sonra İspaniyaya qaça bilmiş Akula Akif Mustafayev adlanır. Akif, mənim yoldaşım Afina MMC tikinti şirkətində işləyib. Uzaq, həmin tikinti, nə işləyib? İş icraçısı, payçı və satışla məşğul olan bir şəxs olub. Yoldaşımı ora aparıb Bakı Apellyasiya Məhkəməsinin analitik şöbənin rəisi Qurban Mahmudov. Qurban Mahmudov aparıb, deməli 2004-cü ildən 2012-ci ilin noyabr ayına qədər işləyib. Yoldaşımı Qurban Mahmudovla Nail Şahverdiyev, Akula Akif Mustafayev şərhləyiblər ki, güya vətəndaşlara qeyri-qanuni mənzillər satılır. Qeyri-qanuni mənzillər, əgər yoldaşım oradan çıxıbsa işdən, İşdən çıxan adam bütün dünyaya deyirəm, bütün dünya hüquq sisteminə deyirəm. Yoldaşım 25 fevral 2012-ci ildə işdən çıxıb. 25 fevral 2012-ci ildən başlayaraq orada mənzillər satılıb. Sual verirəm baş prokurora, bütün hüquq mühafizə orqanlarına, bütün dünyada hüquq mühafizə orqanlarına sual verirəm. 25 fevral 2012-ci ildə işdən çıxan adam vətəndaşlara necə mənzil sata bilər və işdən çıxan adamdan vətəndaşlar necə mənzil ala bilər? Xahiş edirəm dünyada bütün hüquq sistemi və Azərbaycanda prokurorluq, bütün hüquq mühafizə sistemi mənə bu suala cavab versinlər və Fuad Ələsgərov cənablarından xahiş edirəm. Evinin yanında onunla görüşdük. Biz bir yerdə görüşdük. Biz bir yerdə görüşmüşük. Və eyni zamanda anım günündə cənab Mədəd Quliyevlə görüşdük. O məni öz kabinetində görüşdü və mənə dedi ki, Sevda xanım, bu qeyri-mümkündür. Yəni, insan işdən çıxır, işdən çıxandan sonra mənzillər satır və işdən çıxan adamdan eyni zamanda Bakı şəhər prokurorun Naibə Tağızadə ondan ev alıb. Əgər adi bir vətəndaş olsaydı, deyərdim ki, hə. Əgər bütün prokuraturanın, hüquq mühafizə orqanlarının, ulu öndərin, ulu ruhuna hörməti varsa, bu işləri çözsünlər. Akula Akif Mustafayev İspanyada tutuldu, yenə də buraxıldı. Özləri bilirlər niyə buraxdılar onu. Eyni biz dərddəyik. Mən Ülliyə xanımla, o da eyni adamlar eləyir. Mən nədən şikayətçiyəm? Xanlar Qasımov, bizim 2 milyon 300-ümüzü alıb ki, mən Arif Paşayevin adamıyam, bilgətdə tender verirəm, Qurban, Ələddin Cəfərov, Samir Nəsirov, bunlar hamısı biz brutaldadır. Milli Təhlükəsizlik Nazirliyi, Mövman Şüxəliyev, Müsal Ələkbərov bizə pul atırdı, 7 milyon 300, günü bugünə qədər də pulumuzu ödətmir. Orxan Babayev, ağır cinayətlər, mühüm işlər üzrə müstəntiqi, medallı müstəntiqa. 120 min alıb, gətirib verməyib. Samir Nəsirov, şəhər prokurorum, polisə nəzarətin prokurorum, 350 min. Anar Çıraqov, Daxilişlər Nazirliyinin işlər üzrə müstəntiqi. İndi də yasamağın müstəntiqi. Ondan sonra Ağayevin bu sürəmsi oğlu, həm onu qayını imiş, həm də xalası oğlu. 681 min, Orxan Babayev bizə qərar verdi, günün bugün də qərarı ləxv edir. Mənim şikayətim Xəzər rayon icra hakimiyyətindəndir və Binə qəsəbəsində. Xəzər rayonunun Binə qəsəbəsindədir. Burada qəsəbə mənim işim bu torpaqla bağlı məsələdir. Kənd Soveti qəsəbənin nümunəyə saxta sənəd verib. Mənim torpağıma saxta sənədləri tərtib edib bir qadınla. Mənim əlimdən Tahir Əliyev saxta sənədləri çıxarıb. Mühəndis Həmzədir. Bir də icra hakimiyyətinin maveni Vaqif Məllim. Bir də icra hakimiyyətində işləyən memar Tural Zeynalov. Bunlar bu saxta sənədi Zadirlər mənim həyat yolum sahama verirlər. Həmzə Turaldır, Tahir Əliyev, bu saxta Google'da. Həmzə Mustafayev, Tahir Əliyevlə saxta sənədləri verir. Deyirəm Tahir müəllimə, deyirəm ki, Tahir müəllim, kənd səviyyət, Binə qəsəbə kənd səviyyətidir. Deyirəm, mən gedib prezident aparatına şikayət edərəm. Deyir, get, hara istəyirsən, ürəyin, ged elə. Biz sənəd vermişik, artıq çıxartmışıq. Bu sənəddən də qeyri başqa bir sənəd yoxdur. Bütün qonşular hamısı deyir ki, Abşeron, Hövsan Sülçülüşdür. Bu Xəzərin sənədi, icra hakimiyyəti sənədi bir dənə ortaya qoyur. Deyirəm, ay Tahir müəllim, qapını açmamış, içəri girmək olarmı? Deyir, vermişik də sənədi
onundur. Bir də haqsızlığa görə belə ürək xəstəsi tapmışam. Mən də xahiş edirəm ki, mənim də şikayətim odur ki, mənim işimə qanuni şəkildə baxılsın. Prezident aparatına deyirəm, gedirəm, şikayət edəcəyəm. Deyir, ged, elə. Bir saat vermişik, Tahir Əliyev deyir. Binə qəsəbə nümayəndə. Məhkəmələr də düzgün işə baxılmır. Məhkəmələr də düzgün işə baxılmır. Ali məhkəmədə olmuşuq, apellyasiya məhkəməsi olmuşuq, Xəzər məhkəməsi olmuşuq. Buna məhkəmə həbs qoydu bu torpağa, bizim torpağa. Onlar getdilər, bu həbs ola-ola bu sənəd çıxartdılar, çıxarış çıxartdılar. Hansı qanuna görə həbs qoyulan torpağa çıxarış çıxartdılar. Xəzər məhkəməsi həbs qoydu, Tahir Əliyev, Həmzə Mustafayı sənəd çıxartdılar həbsdən sonra. O verdilər o qadına, qadından sağdılar, 3 ildir zülüm çəkirəm.